Bu həftə Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından 106 il ötür. Cümhuriyyət haqqında ən maraqlı faktları bizdən eşidin. 28 Mayıs 1918-də istiqlalını elan etməklə Azərbaycan tarixinin təbii bir nəticəsini fikirdən işə keçirirdi. 1918-ci ilin 25 mayında Batumidə konfransda olan Məhəmməd Əmin Rəsulzadə tariximizin ən önəmli məktublarından birini yazır. Həmin məktubda İstiqlal bəyannaməsinin layihəsi yer alırdı. Məktub hələ yaranmamış, Milli Şuraya ünvanlanmışdı. Rəsulzadə məktubu qələmə aldıqdan sonra Nəsib bəy Yusif bəylini çağırır və ona bildirir ki, bu kağızı təcili Tiflisə aparmaq lazımdır. Nəsib bəy gecə ilə yola çıxır. Bu yol Azərbaycanı istiqlala aparacaqdı. Mayın 27-sində Tiflisdə Azərbaycan Milli Şurası yaranır. Maraqlıdır ki, bu iclasda Rəsulzadə olmasa da, sədr məhz o seçilir. Çünki Milli Şura üzvlərinin əksəriyyəti həyatını istiqlal ideyasına sərf etmiş 34 yaşlı Əmini lider kimi görürdü. Milli Şura sədrinin müavinləri Mir Hidayət bəy Seyidov və Həsən bəy Ağayev olur. Mir Hidayət bəy Seyidov İrəvan və Naxçıvanı təmsil edirdi. Həsən bəy Ağayev isə həmişə ikinci adlanan birinci şəxs saymaq olar. Mayın 28-də istiqlal bəyannaməsi qəbul edilərkən iclasa məhz Həsən bəy Ağayev sədrlik etmişdi. Sonralar AXC parlamentinin sədri Əlimərdan bəy Topçubaşov Parisdə olduğundan parlamentin iclaslarını da o aparacaqdı. Həsən bəy istiqlal bəyannaməsinə imza atan ilk şəxs kimi də tarixə düşüb. İstiqlal bəyannaməsi ilə bağlı digər maraqlı fakt onu qələmə alan şəxslə bağlıdır. Gənc dövlətin yaranması haqqında sənədi yazmağı 20 yaşlı gəncə tapşırmışdılar. Söhbət Rəhim bəy Vəkilovdan gedir. Azərbaycan ədəbiyyatına görkəmli şair və yazıçılar bəxş etmiş Vəkilovlar nəslinin nümayəndəsi bu tarixi sənədi qələmə alıb. Bu əbəs yerə deyildi. Axı Rəhim bəy gözəl rəsimlər çəkirdi. Çoxları onun gələcəkdə böyük rəssam olacağını düşünürdü. Amma onun ən böyük əsəri məhz İstiqlal bəyannaməsidir. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan! 28 may Azərbaycan Respublikasının doğum günüdür. İstiqlal bəyannaməsi isə bu dövlətin doğum haqqında şəhadətnaməsidir. Dövlətimiz daim var olsun. Üç rəngli bayrağımız hər zaman zirvələrdə qürurla dalğalansın.